Nedir? Elə bu sözdən bizim də danışmağa haqqımız var. Çünki Azərbaycanın çox tarixi, qədim milli mətbuatı olduğu qədər də dünya mətbuatı haqqında danışmaq üçün bir ideya carçısı olaraq. Təkcə vahid informasiya məkanında yerləşən bir institut təsisat kimi deyil, ümumiyyətlə demokratik hüquqi dövlət quruculuğu sahəsində mətbuatın rolu nə qədər böyükdür. Bugün biz bu mövzu ətrafında söhbətimizi davam etdirəcəyik. Və hörmətli tamaşaçılarımız, biz bu söhbətimizi əsl bu sahənin mütəxəssisləri ilə davam etdirəcək. Bugün biz söz azadlığından danışacaq və Azərbaycan üçün bax bunun əhəmiyyəti nədən ibarətdir və son dövrlərdə xüsusilə də kütləvi informasiya vasitələrində müşahidə olunan vəziyyətdən, proseslərdən söhbət açacaq. Əlbəttə ki, əvvəlcə qonaqlarımızı təqdim eləyə, daha sonra söhbətə keçəcək. Səs Media qrupunun rəhbəri Bəhruz Quliyev, sabahınız xeyir olsun, xoş gəlirsiniz və İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə. Siz də xoş gəlirsiniz, sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Bugünün tarixinə nəzər salanda Vüqar müəllim, əslində vahid bir informasiya məkanının bir ayrılmaz hissəsidir Azərbaycan. Ancaq onu yeni tipli bir media istiqamətləndirmək, yeni təsisatlar yaratmaq, mətbuat haqqında qanun, mətbuat şurasının yaradılması, ümumiyyətlə, mətbuat sahəsində Azərbaycanın bir yenilikçi formasında iştirak etməsi, sözsüz onu deməyə əsas verir ki, Azərbaycan mətbuatı vətəndaş cəmiyyəti quruculuğunda müstəsna xidmətləri ilə seçilib. İstərdik bir elə mətbuat işçisi kimi də siz bu yola tarixi nəzər salasınız. Əvvəla təşəkkür edirəm və sizi və sizin timsalınızda bütün mətbuat işçilərini mən Ümumdünya Mətbuat Azadlığı günü münasibətilə, bugünkü gün münasibətilə ürəkdən təbrik edirəm və doğrudan da bugün bilirsiniz ki, BMT Baş Assambleyası deməli 20 dekabr 93-cü il tarixdə belə bir qərar qəbul edibdir və dünyanın əksər ölkələrində bugünkü gün Ümumdünya Mətbuat Azadlığı günü kimi qeyd olunur və təbii ki, Azərbaycan da bu günü qeyd edir və Azərbaycan da haqqı var bu günü qeyd eləməyə. Ona görə ki, doğrudan da Azərbaycan həm zəngin mətbuat tarixindən yanaşı, eyni zamanda mətbuatın formalaşması, müasir, müstəqil mətbuat orqanlarının belə yeni simasında dünya oxucularına, ümumiyyətlə, ölkə oxucularına gəlməyənə hesab edirəm ki, kifayət qədər öncü sırada duran ölkələrdən biridir və o baxımdan azad sözün ifadə olunmasında, azad fikrin ifadə olunmasında və cəmiyyətin ümumiyyətlə müəyyən mənada formalaşmasında İctimai fikrin formalaşmasında medianın rolu əvəz olunmazdır və danılmazdır. Bu, bir mənalı şəkildə belədir. Azərbaycanda mətbuata, ümumiyyətlə, inkişaf tarixinə nəzər salanda doğrudan da milli mətbuatımızın yarandığı gündən bugünə kimi, 1875-ci ildən bugünə kimi kifayət qədər mətbuatın həm şərəfli tarixi, yəni göz önümüzdə canlanır və eyni zamanda problemlər sovetlər dönəmində olsun, vahid ideoloji mərkəzə xidmət edən mətbuat orqanlarının formalaşması və o illərdə problemlər, deyək, senzuranın tüğyan etdiyi bir dövrü təsadüf edirdi və yaxşı günlərlə, şərəfli tarixlə yanaşı, eyni zamanda müəyyən problemlərlə də, elə məhz Əkinçi qəzetinin yarandığı tarixin özü hansı zərurətdən yarandığı ortaya gəldi və o çətinliklə də olsa bir neçə sayı işıq gördü və sonradan Əkinçi qəzeti öz fəaliyyətini belə deyək ki, başa çatdırmış hesab elədi. Milli məfkürənin formalaşmasında, ideoloji, milli demək ki, ideologiyanın yaranmasında, ümumiyyətlə bu məsələlərlə bağlı vətəndaş cəmiyyətində, ümumiyyətlə insanların torpağına, vətəninə, ölkəsinə sevgi ilə bağlı mətbuatın kifayət qədər töhfələri var, var, rolu var və bu ideologiya bu günləri uğurla davam etdirilir. 90-cı illərə nəzər salanda, 90-cı illərdə Azərbaycanda doğrudan da mən hesab edirəm ki, 90 ötən əsrin son o 10 illiyin ilk illərində 90, 91, 92, 93-cü ilin ortalarına qədər Azərbaycan mətbuatı ən ağır mən deyərdim ki, dövrüm yaşadı. Azərbaycan mətbuatında senzuranın mövcudluğu ilə yanaşı, eyni zamanda hərbi senzuranın tətbiq olunması, Azərbaycanda jurnalistlərin kifayət qədər maniyalarla üzləşməsi, təziklərlə, təqiblərlə üzləşməsini biz şahid olmuşuq o illərdə. Mən redaktor işləyirdim və mətbuat işçisi olaraq bunları deyirəm və ümumiyyətlə söz azadlığından, fikir azadlığından, azad mətbuatdan söhbət edə bilməz. Ulu öndərimiz, ümumi liderimiz Heydər Əliyevin xalqın təşkil tələbi ilə hakimiyyətə qayıdışı bütün sahələrdə olduğu kimi mətbuat sahəsində də belə deyək ki, yeni dövrün başlanğıcı və belə dönüşün başlanğıcı oldu və Azərbaycan mətbuatda kifayət qədər inkişaf artıq təməl prinsipləri müəyyən oldu və 95-ci ildə siz nəzər salsanız Azərbaycanda ilk milli konstitusiyanın qəbulundan sonra konstitusiyanın bir çox müddəaları azad sözün ifadə olunması ilə, vətəndaş hüquq və azadlıqların təsbit olunması ilə bağlı olan maddələrdir. Bunlar çox vacib məsələlərdir və məhz konstitusiyada o maddələr müstəqil mətbuatın azad sözün
sözün ifadə olunması, insanların sərbəst şəkildə fikirlərini ifadə etməsi ilə bağlı kifayət qədər zəmin yaratdı. Və qanunvericilik bazası yarandı və 98-ci ilin 6 avqust tarixi Azərbaycan mətbuat tarixində, müstəqil mətbuat tarixində ümumiyyətlə yarandığı gündən bu gün ən şanlı parlaq səhifələrdən biridir. Mən deyərdim ki, məhz 6 avqust 98-ci il tarixdən müstəqil mətbuatın artıq formalaşmasının məhz istirahatla təməli qoyuldu. Bilirsiniz, 99-cu ildə Azərbaycanda KİF haqqında qanun qəbul olundu, 2002-ci ildə Azərbaycanda Mətbuat və İnformasiya Nazirliyinin ləğv olunması və bütövlükdə dövlət nəzarət mexanizminin aradan qaldırılması, mətbuatla bağlı bu proseslərin aradan qaldırılması müstəqil mətbuatın geniş şəkildə inkişafına böyük bir təkan verdi. Və siz dediyiniz kimi 2003-cü ildə Azərbaycanda Mətbuat Şurası yarandı, qeyd elədiniz və Mətbuat Şurası doğrudan da özü-özünü, qeyri-dövlət təşkilatı olaraq özü-özünü tənzimləyən bir qurum kimi fəaliyyət göstərdi. Və ümumiyyətlə, Azərbaycanda ulu öndərimiz Heydər Əliyevin həm Sovetlər dönəmi o illərdə olsun, həm müstəqilliyin bərpası illərində olsun və mətbuata xüsusi önəm verib, xüsusi diqqət yetiribdir. Və hansı ölkəyə, hansı bölgəyə səfərindən asılı olmayaraq jurnalistləri başına toplayırdı. Səfərin məqsədi ilə bağlı və qayıdarkən də səfərin yekunları ilə bağlı fikir bölüşürdü və jurnalistlərlə bağlı. Bu artıq jurnalistlərə olan önəmin, diqqətin və ümumiyyətlə media olan xüsusi diqqətin nümunəsi idi və yubiley illərində və bilirsiniz ki, 2000-ci ildə və ulu öndərimiz məhz mətbuatın yubiley illərində o artıq ənənə qoyuldu və yubileylərin keçirilməsi 125 illiyi olsun, 130 illiyi olsun və sonrakı illərdə möhtərəm cənab prezidentimiz İlham Əliyev Heydər Əliyev siyasətinə söykənərək bütün sahələrdə olduğu kimi Azərbaycan mətbuatının daha möhkəm iqtisadi belə deyək ki, təməllər olması, təməl üzərində qurulması, formalaşması və bütövlükdə müstəqil medianın daha geniş şəkildə inkişaf etməsi ilə bağlı lazımi qərarlar, kifayət qədər sərəncamlar imzaladı və 2005-ci ildə əməkdaş jurnalist adının bərpa olunması, ölkənin aparıcı media qurumlarına, əməkdaşlarının ölkənin fəxri adlarının tərtib olunması və eyni zamanda bir dəfəlik maddi yardımların verilməsi, Azərbaycan nəşriyyatına olan o dondurulmuş vəsaitin dövlət hesabına silinməsi, bunlar çox böyük və göstəricilərdir. O göstəricilərdir ki, əgər bu addımlar atılmasaydı, bu günləri Azərbaycanda belə mətbuatın inkişafından söhbət gedə bilməzdi. Azərbaycanda söz fikir azadlığının geniş şəkildə təsbit olunmasından söhbət gedə bilməzdi. Və fondun yaradılmasını mən xüsusilə qeyd eləmək istəyirəm. Azərbaycan Respublikası Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu və o fondun 2008-ci ildə konsepsiya qəbul olundu. 2009-cu ilin 3 aprel tarixində təsis olundu və may ayının 22-sində fondun müşahidə şurasının üzvləri, eyni zamanda icraçı direktoru təyin olundu və bunlar hamısı fondun yaranması, mətbuatın, iqtisadi imkanların genişlənməsi, yaxşılaşması, redaksiyaların maddi durumunun, ümumiyyətlə jurnalistlərin peşəkarlığının artırılması yönündə kifayət qədər uğurlu layihələrdən və uğurlu vacib işlərdən biridir. Bu önləri mən hesab edirəm ki, Azərbaycan mətbuatı dünyanın və bir çox ölkələrinə nümunə olacaq bir mətbuat kimi formalaşıbdır. Sözün həqiqi mənasında sərbəst fikrin ifadə, elektron media qurumlarının sürətlə inkişafına nəzər salın. Və internet istifadəçilərinin sayı Azərbaycanda hesab edirəm ki, dünyanın bir çox ölkələrinə nümunə olacaq dərəcədə yüksək göstəricidir və bunun özü hər bir insan istədiyi fikri, istədiyi anda, istədiyi zamanda azad şəkildə ifadə edə bilər. Ülqan müəllim, sözsüz siz yaxşı bir məsələyə toxundunuz. Əgər son texnoloji nailiyyətlərdən söz açırıqsa, artıq mətbuat ənənəsindən əlavə bir kütləvi informasiya vasitələrinin və mətbuatın media adlandırılması təsadüfdən də olmur. Məhz medianın azad fikir söyləmək xüsusiyyəti və ümumiyyətlə hər hansı bir hadisəyə münasibət bildirməyi, əgər dövlət nəzarəti yoxdursa, bu artıq böyük bir məsuliyyət qoyur jurnalist üzərinə. Bundan yəqin ki, Bəhruz müəllim, siz daha gözəl söhbət açarsınız. Sizin sözün həqiqi mənasında toxunduğunuz məsələ dünya üçün bu dəqiqə çox aktual bir mövzudur. Yəni, yeni medianın belə ortaya gəlməsi və artıq söz sahibinə çevrilməsi məsələsi var. Yəni, ənənəvi mediadan müasir mediyaya keçid. Yəni, ümumi dünyada baş verən proseslərə baxdıqda mən bir müqayisə aparmaq istəyirəm. Məsələn, bir müasir mediadan danışırıqsa, deməli, birinci internet azadlığından danışmaq vacib şərtlərdən biridir. Onun üçün müasir media məhz internet üzərindən yayımlanır. Və eyni zamanda internetdən yayımlanan, ya internetdə bugün üçün aktual olan sosial şəbəkələr, yəni Twitterdir, Facebookdur və s. və ilaxır. Yəni, bunlarda, bunların istifadəçisi də artıq müasir jurnalistikaya deyək ki, hansısa formada yardımcı və yaxud da bəzi hallarda vətəndaş jurnalist
jurnalistikası deyilən bir termindir də bu. Vətəndaş jurnalistikasında iştirakçı olaraq artıq cəmiyyətə təsir edə bilir. Yəni, istənilən informasiyanı bu cəmiyyətə ötürə bilir və yaxud da ki, onu istimailəşdirə bilir. Yəni, söhbət gedir o internetdə yayılan bəzi məlumatlardan. Mən onlara informasiya demirəm, ona görə bunlar hələ dəqiqləşməmiş, istinad olmamış məlumatlardır. Azərbaycanda isə fərq necədir? Yəni, dünyada buna qarşı bir, deyim sizə, hətta bunu tənzimləyən qanunlar da var. Bəzi məqamlarda Avropa ölkələrinin özündə blogerlərin özünün də fəaliyyətinə məhdudiyyətlər var. Bəzi məqamlarda internetin özünə məhdudiyyətlər qoyulur müəyyən yerlərdə, yenə deyirəm. Amma Azərbaycanda, cənab prezident dəfələrlə qeyd edib ki, Azərbaycanda internet azaddır. Yəni, internet azaddırsa, deməli, insanların artıq müasir jurnalistika ilə, vətəndaş jurnalistika ilə davranışı azaddır. Yəni, istənilən informasiya istənilən vaxt istimailəşə bilir. Mən deyim ki, ümumiyyətlə, dünyada baş verən proseslərin fonunda Azərbaycan özü fərqli ölkədir. Yəni ki, nadir ölkələrdən biridir ki, həm İslam Əməkdaşlıq Təşkilatının üzvüdür, yəni mən bir nüansı deyim də sizə, həm Avropa Şurasının üzvüdür. Yəni, həm Şərqin ən inkişaf eləmiş ölkəsidir, həm də Avropanın. Yəni, Asiya, Avropa ikisi də Azərbaycanı lider olaraq qəbul edir. Mən ötən il, 2016-cı ildə Dünya Xəbər Agentliklərinin 5-ci kongresinin üzvüsüyəm. 5-ci kongresinin Azərbaycanda keçirilməsinin nümunə getmək istəyirəm. Siz baxın, əgər Azərbaycan azad, demokratik, hüquqi dövlət kimin formalaşmasaydı, heç də dünyanın bu dəqiqə böyük tədbirlərinin keçirmə siyasında deyərdim ki, sonuncu dövlətlərdən birinə çevirilərdi. Amma bugün bütün beynəlxalq təşkilatların və eyni zamanda beynəlxalq tədbirlərin Azərbaycanda keçirilməsinə verilən qərarlar göstərir ki, Azərbaycanın inkişafı dünyanı artıq həm qane eləyir, eyni zamanda dünya artıq Azərbaycanın inkişafından razılaşır. Bundan başqa aparıcı kütləvi informasiya vasitələrinin nümayəndələrinin özünün təşrif buyurması da önəmlidir. Mən onu demək istəyirəm, bütün aparıcı, demək olar ki, bütün dünya agentliklərinin yüzə yaxın agentlik rəhbərləri və ümumilikdə 190 iştirakçı, yəni ötən o kongresdə deyirəm, 2016-cı ildə Beynəlxalq kongresdə, xəbər agentlərinin kongresdə. Yəni onların hər birinin Azərbaycana gəlməsi və özü ilə bağlı və eyni zamanda həm özünün gördüyü, vizual olaraq gördüyü və özünün yaşadığı, gəlib belə deyək, o anları yaşadığı bir müşahidə etdiyini gördükdən sonra mən sizə deyim ki, hər bir burada olan qonaq gedərkən Azərbaycan mətbuatına, müxtəlif telekanallara məlumatlar verdilər, müsahibələr verdilər və hamısı Azərbaycanda olan bu avaya çox müsbət, pozitiv yanaşdılar. Demək istəyən yana Azərbaycanda insan haqlarının qorunması, Azərbaycanda söz və mətbuat azadlığının qorunması dövlətin prioritet istiqamətindən biridir. Cənab Prezidentin özü də həmin kongresdə çıxışında qeyd elədi ki, bizim əsas məqsədimiz, bax, hüquqi dövlət quruculuğu prosesində mətbuatın, azad sözün, fikir pluralizmini təmin eləməkdir. Yəni, baxın, hüquqi cəhətdən artıq ümumiləşib, yəni artıq cəmiyyət qoşulub bu prosesə. Artıq və bunlar hüquqi əsaslarla da təmin olunur. Yəni, hüquqi baza formalaşıb artıq. Deyilə təkcə, konstitusiyaya baxdıqda, konstitusiyanın yanılmıramsa 40%-ə qədəri söz, mətbuat azadlığı, insan haqları, insanın hüquqlarının qorunması və s. və yaxudur. Və sonraki dövrlərdə, referendumlarda bir daha dünyada baş verən prosesləri Azərbaycanın hüquqi cəhətdən qoşulması və maddələrə əlavə və dəyişiklərin olunması göstərdi ki, bəli, Azərbaycan öncül ölkələrdən, lider ölkələrdən biridir ki, insan haqlarına çox həssaslıqla yanaşır. Baxın, 2002-ci ildə, 2009-cu ildə, 2016-cı ildə referendum olunan əlavə və dəyişiklər göstərdi ki, bəli, birinci hədəf insan haqlarının qorunması, söz və mətbuat azadlığı, vicdan azadlığı, yəni bunların hər biri göstərdi ki, bəli, dövlət olaraq mətbuatın, söz azadlığının, fikir planının, insan haqlarının qorunması dövlətin əsas istiqamətidir, prioritet istiqamətidir və sözsüz ki, bu əsaslar, bu hüquqi baza mətbuatın azad inkişafı üçün zəmin yaradır. Və mən bayaqları müqayisə edədim ki, Azərbaycanda internetin azadlığına baxın,
istifadəçilərin sayına baxın, balaca bir ölkə olsa da 70% artıq internet istifadəçisidir. Yəni, hansı formasından asılı olmayaraq, ya portal kimin, ya istifadəçi kimin, ya şəxsi istifadəçi kimin. Yəni, 70% əhalinin 70% artıq internet istifadəçisidir və heç bir məhdudiyyət olmadan istifadə edə bilər. Və eyni zamanda 10 milyondan 2 milyon təkcə sosial şəbəkələrə əyləşmiş, yəni sosial şəbəkə istifadəçiləri vardır. Demək istəyir, yəni bunların hamısı statistikalar göstərir ki, bəli, Azərbaycan dünya miqyasında özünün artıq bu sahədə sözün deyib və artıq fakt kimi real, nəinki danışıq, real faktı ortaya qoyub ki, bəli, artıq biz demokratiya sahəsində belə deyək, lider ölkələrdən biriyik. Hətta bir qədər öncə də elə Bəhruz müəllim də qeyd etdi ki, xarici xəbər agentlikləri də məhz bunu etiraf edirlər və elə öz ölkələrində də bu haqda danışırlar. Vüqar müəllim, biz söz mətbuat azadlığından danışırıq. Bəhruz müəllim də qeyd etdi ki, məhz internet azadlığı yeni medianın yaranmasında çox önəmli roldur. Bax, bugün biz əgər söz mətbuat azadlığı nəzərdə tuturuqsa, Azərbaycanda bunun göstərəcəyi deyilir, nə başa düşürük? Çox hörmətli dostum, Bəhruz müəllim, doğrudan da elektron media qurumlarının və elektron, ümumiyyətlə, bu sahədə olan sosial şəbəkələrin ümumiyyətlə fəaliyyəti ilə bağlı geniş fikirlərini bildirdi. Həqiqətən də Azərbaycanda son illər, məsələn, biz təsəvvür eləmirdik ki, məsələn, 15-20 il bundan qabaq, hətta bizim elektron hansısa bir saytların fəaliyyəti çox nadir hallarda biz rast gələrdik. Amma bu illəri, bu günləri müqayisə edə bilərsiniz ki, hər bəlkə il onlarla yeni saytlar yaranır, yeni elektron media qurumları yaranır. Bu, yeni medianın yaranması, yeni media qurumlarının fəaliyyət göstərməsi təbii ki, bütövlükdə ənənəvi çap mətbuatından transferi olan elektron media orqanlarının daha operativ şəkildə informasiyanın oxucuya çatdırılması və bütövlükdə bunun nə qədər əhəmiyyətli rol oynadığını biz şahid oluruq. Bu günləri dünyanın istənilən ölkəsindən, istənilən anda bir dəqiqənin hətta içində, bir neçə saniyənin içində istənilən informasiyanı əldə etmək, yaxud da istənilən informasiyanı ötürmək imkanımız vardır. Bu artıq medianın, elektron media qurumlarının nə qədər böyük təsir gücünə malik olduğunun bir göstəricisidir. Ona görə də mən hesab edirəm ki, elektron media orqanlarının biz daha səmərəli istifadə eləməliyik. Ümumiyyətlə, elektron media orqanlarının fəaliyyətində bizim fəaliyyət göstərən peşəkarlığın artırılması yönümündə müxtəlif dillərlə fəaliyyət göstərəcək saytların fəaliyyəti genişlənməsi bu vacib şərtlərdən biridir. Bu günləri bizim qarşımızda ən böyük hədəflərdən biri budur ki, deməli, Azərbaycan reallıqlarını, Azərbaycanda gedən bu sürətli inşafı bütövlükdə dünya istimaiyyətinə çatdırılmasında elektron media qurumlarının və digər xarici dilli media qurumlarının fəaliyyətini genişləndirmək. Bu, bizim qarşımıza duran vacib şərtlərdən biridir. Və bir çox, belə deyək ki, həm ingilis dilli, yaxud da fransız dilli, yaxud da başqa ölkələrin dillərini bilən o jurnalistlərimizin geniş şəkildə artıq bunların tədris olunması və jurnalistika sahəsində fəaliyyət göstərməsi bizim üçün bu vacib prioritet qarşıda duran vəzifələrdən biridir və ona görə də elektron media qurumlarının bu günləri deyildi bir çox ölkələrdə hətta məhdudiyyətlərin olması, elektron media demək saytlarla bağlı bəzən sosial şəbəkələrin hətta qapanması biz şahid oluruq. Amma Azərbaycan hətta bəzən Vüqar müəllim informasiyanın emal olunması, yəni onun bir qədər istiqamətini dəyişdirilib təqdim olunması kimi senzuranın bir növüdür. Demək olar ki, elə senzuranın bir nəzarət mexanizminin bir növüdür. Amma Azərbaycanda bunun daha da genişlənməsi üçün kifayət qədər zəmin yaranır. Bu günlərə bizim müzakirə obyektlərindən biri budur ki, məsələn, bilirsiniz ki, kütləvi fondu tərəfindən çap mətbuatına dəstək göstərilir. Kifayət qədər bu böyük effekt göz önündədir, göz qarşısındadır. Yəni, bunun qəzetlərin, iqtisadi imkanların genişlənməsidir, fərdi yazı müsabiqələrinin keçirilməsi, jurnalistlərin imkanlarının yaxşılaşması. Amma qarşıda duran bir məsələlərdən də biri budur ki, elektron media, ciddi elektron media qurumlarının sağlam düşüncəli dəstək olması və Azərbaycanın mənafiyinə daim xidmət edən, bəli, bunlar vacib məsələlər ki. Mən bir neçə çox qısaca bəhruz müəllim. Çox qısa istəyirəm, deyəm ki, ümumiyyətlə, peşəkar mətbuatın formalaşması məhz peşəkar jurnalistdən asılıdır. Jurnalist kadrlarının, mən deyim ki, öncədən yetişmiş qəşək bizim jurnalistlərimiz var idi. Amma arada ki, belə deyək, 90-cı illərin əvvəllərində bu kadrların, peşəkar kadrlarının sıradan çıxması və reçes jurnalistikanın artması bizdə problemlər yaratmışdı. Amma son dövrlərdə artıq
jurnalistika sahəsində jurnalistlərin, əsl jurnalistlərin belə deyək, gəlməsi müşahidə olunur. Bu da nədəndir? Yəni, universitetlərin, peşəkar kadrların yetişdirməsi məsələsinə xüsusi diqqət yetirməsi. İnsanların tətbiq olunması. Yəni, bunlar hər biri... Əlbəttə. Və bundan əlavə, sözsüz ki, azad düşüncəli, sağlam düşüncəli insanın əgər qayğısına qalmaq deməkdirsə, bu qayğını isə dövlət göstərir. Əgər jurnalistika sahəsində, mətbuat, kütləvi informasiya sahəsində dövlət dəstəyi varsa, jurnalistlərə sosial rifah halının yüksəldilməsi istiqamətində bir çox tədbirlər həyata keçirilirsə, bu artıq demokratik cəmiyyətin göstəricisidir. Necə ki, bunu Azərbaycan mətbuatı həm milli mətbuatın gözəl bir tarixinin göstəricisi. Necə ki, ümumilli liderin sözləri ilə desək, insan haqlarının tapdanması sahəsində mətbuat həmişə xalqın arxasında olmalıdır. Və bu prinsipi də cənab prezident İlham Əliyev çox uğurla davam etdirir. Azad mətbuat günü münasibəti ilə Azərbaycanın da bir mətbuat carçısı kimi danışmağa haqqı var. Bu münasibətlə biz də sizi, əziz həmkarlarımız, təbrik edirik. Təbrik edirik. Və minnətdarıq, hörmətli tamaşaçılar, bir daha qeyd etmək istəyirik ki, qonaqlarımız Səs Media qrupunun rəhbəri Bəhruz Quliyev və İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə idi. Bir daha sizə minnətdarıq, uğurlar arzulayırıq. Və hörmətli tamaşaçılarımız, biz indi proqramımıza davam etdirib, bir qədər sonra yenidən studiyaya qayıdacağıq.